Salam əziz dostlar, əziz səyahət sevənlər. Yeni bir vlogdan hər kəsi salamlayıram. Moskvadayam, Kazanski vağzaldan. İndi Moskvadan yollanırıq Ryazan şəhərinə. Gedib çataq, indi ətraflı məlumat verəcəm. Səhər saat 7-dir. Belə bir qatarla, elektrişki ilə yola düşürəm. 2 saat 10 dəqiqə, 20 dəqiqəlik yoldur. Biletin qiyməti 900 ruboldur. İndi gedək şəhərə doğru, şəhər haqqında, gəzməli, görməli yerlər haqqında ətraflı məlumat verəcəm. Hər kəsə xoş izləmələr, ümid edirəm, maraqlı bir vlog alınar. Hə, əziz dostlar, gəlib çatdım Ryazan vilayətinin mərkəzi olan Ryazan şəhərinə. Ryazan Rusiyanın ən qədim tarixi şəhərlərindən biri hesab olunur. Moskvadan 182 km uzaqlıqda yerləşir. Şəhər haqqında ilk məlumatlar 1095-ci ilə təsadüf eləyir. Bu da Glebovski most körpüdür. Şəhər Volqa çayının əsas qolu hesab olunan Oka çayının sahillərində yerləşir. İndi şəhərdə yerləşən Kremlə doğru gedirəm. Şəhərin ən qədim hissələrindən biri olan Kremldir bura. Kremlə giriş sərbəstdir, pulsuzdur. Bura Kremlin ərazisidir. Dediyim kimi giriş pulsuzdur. Kiçik bir ərazisi var. Yəqin ki, tarixi sevənlər üçün mükəmməl bir yer sayılır. Mənim üçün ən maraqlı gələn bu Kasonik oldu. Qabaqda burada kilsədir, indi girək içəri, kilsəni də çəkir. İndi kilsəyə də girəcəm. Bu kilsə 1702-ci ildə tikilib. Mujuskoy manastır, kişi manastırıdır. Hal-hazırda təmir işləri gedir. Monqolların hücumundan sonra şəhər tamamilə dağıdılmışdır. Bu gördüyümüz Kremldə, ətrafda yerləşən tarixi abidələr də hamısı Monqolların hücumundan sonra tikilmiş tarixi abidələrdir. Gördüyünüz bu kilsədir, indi içərisini çəkib sizə göstərdim. Yanındakı da kişi manastırıdır. Orada təmir gedir indi. Bu da Kremlin çöl tərəfdən ümumi görüntüsüdür. Hə dostlar, gəlib çıxdıq muzey 7-ci Şirin Quş muzeyi. İndi gəzək. Bax, muzeyə bir iş 200 rubuldur. İndi keçək içəri. Biraz da içək. Görək nə var burada maraqlı. Hə, gəldi uşaqlar muzeyə. Muzey Ledinci. Azərbaycan dilində tərcümədə Şirin Quş muzeyi. Yəqin ki, uşaqlara həm də böyüklərə maraqlı bir muzey var. Bizim 90-lar, 80-lərin yəqin ki, yadında olar. Belə xoruz şirin quşu olardı. Burada həm də tarixi məlumatlar. Keçək içəri. Belə bir otaqdır. Burada göstərilir ki, Ledinci
necə hazırlanır? Şirinquşun hazırlanma prosesi. Maraqlıdır. Həm nağıl stilində hazırlanıb, hazırda muzey adam azdır. Çox maraqlıdır. Otağın biri belədir. Burada pişirilir o qazanlarda. Burada da şəhər haqqında, məsəl üçün, bura 19-cu əsrə aid olan qab-qacaqlar, pul vahidləri, belələrini görməmişdim. 12 rubli 1830-cu ilə aiddir. Çox maraqlı əslində. 1 qəpik. Строил я завод недюжинный и стал варить кислый сахар. Жизнь понеслась чередой услад. Когда обозы сахарных голов был рад узреть и старый лад на ярмарках уездных городов. Раз цесаревич Александр желание изъявил в Рязани побывать. Высоких сих гостей знать должно высоко встречать. Решив гостиниц для него отлить из карамели, искал я долго форму леденца. Орех, доктор Химия Леон Сынка. Николаевич. Так за трудами я много работал над. И ненароком опрокинул склянку. Развился жидкий сахар в форме петушка. О, Эврика! Очнувшись ото сна, Любопытствуйте, извиняюсь. Али продал какому? А, ентуамба. Для хранения всякой всячины. Для других гостей Николай Петрович приказали почти все припасы в чайную снести. Вы уж туды пожалуйте, недалече это. Очень уж рады будут вас там видеть. Belə muzeyin ərazisində də kafe var. İndi keçək kafedə də yeməyimizi yiyək. Burada da şirin quşlar hazırlanır. Bizim şaxlarımızın soğurması. Horoz soğurması. Bura muzeyin ərazisində yerləşən kafe deyil. Çay sifariş eləmişəm, indi linçiklə gətirəcəklər. İndə gəlmişkən günorta yeməmiz də yiyək. Belə borş aldım, lölə kebab da qreçli inandı. Muzeyin ərazisində yerləşir bu qəhri. Samalar maddanır, həm də çox dadlı çaylar var. Muzeyi gəzdik, yeməyimizi yedik, indi gedirik. Çay kənarında gəzməyə. Sergey Yesenin, məşhur rus yazıçısı, 3 oktyabr 1895-ci ildə Rus imperiyasında, indiki Ryazan vilayətində doğulmuşdur. Yeseninin çoxlu əsərləri Azərbaycanda da məşhurdur. Sergey Yesenin həm də Azərbaycanda, Bakıda yaşamışdır. Bakıda onun ev muzeyi də hal-hazırda fəaliyyət göstərir. Məşhur Bakıya aid bir şeiri var, Proşay Baku. Не увижу. Теперь в душе печаль, теперь в душе испуг, и сердце под рукой теперь больней и ближе, и чувствую сильней простое слово «друг». Прощай, Баку. Синь тюркская, прощай. Хладеет кровь, ослабевают силы, но донесу, как счастье, до могилы и волны Каспия, и Балаханский май. Прощай, Баку, прощай, как пень. Мен Бакыдакы ев музейində olmamışam. Nə vaxt qismət olar, gedib görərəm. Sizlərə də məsləhət edirəm ki, əgər siz Bakıda yolunuz düşsə, gedib həmin ev muzeyinə baş çəkərsiniz. Sergey Yesenin. Mərdəkanda yerləşir, onu da qeyd edeyim. Ryazan şəhərində belə çoxlu sayda göbələk figurları, göbələk heykəlləri var.
Şəhərdə ona qədər belə əsərlər var. Onlardan da biri budur. Gribojik sklazay maddanır. Budurnik. Ha, indi də gəlmişim çayda qayıqla gəzməyə, teplaxodla. Oka çayında gəzəcəyik. Düşək, aşağıda da kassadır. Pulunu da deyəcəm. Teplaxoda bileti aldım. Bir nəfər üçün 600 rubl. İndi də Oka çayını sizlərlə birlikdə gəzək. Hə dostlar, Kremli və yaxınlıqdakı gəzməli yerləri gəzdik. İndi şəhərdən 20 dəqiqəlik məsafədə yerləşən bir kənd var. Balıqçı kəndi. Şvetsariya üslubunda tikilmiş bir kənddir, maraqlıdır. Gedək oranı da çəkək, həm də ki görək. İnternetdə o yeri çox görmüşəm. İndi özüm də gedib görmək istəyirəm. Yandex taksi sifariş eləmişəm. Şəhərin mərkəzindən həmin qəsəbə Şumaş qəsəbəsində yerləşir. 550 rubla. Taksi gəldi. Gəlib çatdım Şumaş kəndinə. Ryazan vilayətində yerləşən bir kənddir. Balıqçı kəndi adlanır bura. İnternetdə çox görmüşdüm bu yeri. İstədim gəlim buralarda gəzəm. Həm özüm gəzəm, həm də sizə görsədim. Qarşıda da bir gözəl mayak var. Muzey mayaka. Mayak muzeydir bura. Giriş 300 ruboldur. Yuxarıdan çıxıb pilləkənlə baxmaq mümkündür. Balaca bir qəsəbədir kənd formasında. Həm də ki, otellər var. Mən sadəcə gəzməyə gəlmişəm. Gəzim, şəkil çəkdirib qayıdacaq. Aşağıda da çay var. Burada qayıqlarla, katamaranla çayda gəzmək mümkündür. Qiymətlər də indi sizə deyəcəm. Burada da qiymətlər var. Saplar 1600 rubl. 2 saatlığı 1 saatı 1100. Katamaranın 1 saatı 1000 rubldur. Lotka 1200. Bu gördüyünüz evlər də hamısı kirayə verilir. Bir günlüyü 7-8 min rubldan başlayır. Yəni ucuz evlər deyil bunlar. Ailəvi gəlib burada istirahat eləmək daha məqsədə uyğundur. Dediyim kimi bu çayda katamaran qayıq götürürsüz. Bu çayda qəşəng gəzirsiniz. Yaz aylarında da internetdə oxumuşam ki, bütün bu ərazini çayın suyu qalxır. Hətta bu gördüyünüz oturacaqlar hamısı suyun altında olur. Görürsünüz, bunlar hamısı dəmir betonlandır. Çünki suyun altında qalır bunlar. Ona görə də taxtadan hazırlanmırlar. Maraqlı, sakit bir yerdir. Şəhərdən uzaqda gəlib belə gözəl evlərdə istirahat eləmək olar. İstirahat mərkəzinin ərazisində restoran da fəaliyyət göstərir. Menüsü də budur. Qiymətdir, amma ürək açan deyil. Hə, Balıqçı kəndini də gəzdik.
Xudmani balaca bir qəsəbədir, turistlər üçün nəzərdə tutulub. Kafedə oturub bir çay içdim. İndi yollanıram növbəti bir gəziləcək yerə. Hələ bu sondir dostlar, davam edirik. İndi yenə taksi sifariş eləmişəm. Deməli, Balıqçı kəndindən gedirəm bir köhnə rus stilində tikilmiş belə bir yerdir. Nikotary Charstoy. Köhnə rus stilində tikilmiş otel kompleksidir. Gedirik ora indi. Taksimiz də gəlir. Gedirik növbəti gəziləcək yerə. Yəqin maraqlı olar. Dəstək olun uşaqlar. Kanala abunə olmağı, like etməyi unutmayın. Bu əsas amillərdən biridir. Hə, gəlib çıxdıq nağıllar aləminə. Maraqlı bir məkandır. Otel kompleksidir. Giriş 300 rubldur. Otelə girirsəz əgər pulsuzdur. Elə gəzməyə girsəz bir nəfər üçün 300 rubldur. 7 yaşına qədər pulsuzdur. Otelin ərazisi böyükdür. Turistik məkan sayılır. İnternetdə də buranı çox görmüşdüm. Bu günə qismət oldu. Gəldik buralarda. Gəzirik. Taxta evlər, həm də otellərdir bura. Maraqlıdır. Hə, necədir, bəyəndinizmi? Məncə, çox maraqlı bir yerdir. Nağıllar aləminə düşdük. Sizlərlə birgə səyahət elədik. Bura şəhərdən haradasa 20-25 dəqiqəlik məsafədə yerləşir. Mən bura taksi ilə gəldim. Taksi ilə də geri qayıdacaq şəhərə. Ümumilikdə Ryazan vilayətinin 12 şəhəri var. Onlardan da mərkəzi olan Ryazan şəhəridir. Maraqlı şəhərləri var, gəzməli, görməli. Gərək internetdə araşdırasan. Mən bacardığım qədər bir gündə çəkib sizlərə göstərdim. Həm də özüm gəzdim. Mənim fikrimdə çox maraqlı, qəşəng, tarixi həm də yerləri gördüm. Bilmədiyim məlumatları topladım. Səhər saat 6-da, 6-nın yarısı evdən çıxmışdım. İndi geri Moskvaya qayıdacaq. Biraz da hələ vaxtım var. Axşam saat 9-da qatardı. İndi şəhərə geri qayıdaq. Nəsə maraqlı bir şey olsa, çəkib sizlə paylaşacağım yenə. Qayıdaq indi şəhərə, taksi sifariş edək. Qayıtdım indi şəhərə, köhnə şəhərə adlanan bir yerdəyəm, maraqlı bir avtobus var.
Burada da bir heykəl var. Maraqlı. Stol. Dendrovar. Riyazan səyahətimiz başa çatdı. Növbəti şəhərdə görüşənə qədər, sona qədər izlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Sağ olun, salamat qalın.